Çöl adamının Antalya'nın Alanya bölgəsindəki səyahəti bir-birindən maraqlı anlarla davam edir. Ötən verilişimizdə dəniz səyahəti ilə tamaşaçılara sürprizlər yaşadan çölçü bu dəfə bu bölgənin bir neçə tarixi məkanlarına baş çəkməyə qərar alıb. İlk gedəcəyi məkan Türkiyəli qardaşlarımızın dilindən düşməyən Sapadərə kanyonudur. Salam dostlar, biz hal-hazırda Türkiyənin Alanya bölgəsindəyik və bizim üçün bax, bu bölgə xüsusi bir əhəmiyyət kəsb edir. Bu əhəmiyyət nədən ibarətdir? Bizim öyrəndiyimizə və belə deyək də, yerli əhalidən soruşduğumuza görə, bax, burada Sapadərə kanyonu deyilən gözəl bir yer var. Mən heç vaxt burada olmamışam, hətta bunun haqqında eşitməmişəm. Belə gözəlliyi hələ ki görməmişəm. Nəyi var mən deyirəm həmişə. Əgər görmüşəmsə deyirəm görmüşəm. Görməmişəmsə deyirəm yox. Bax, sol tərəfdən bizdə çay axır. Biz məlumat toplayanda bizə dedilər ki, bu Sapadərə kanyonuna getdikcə yol üstü bir neçə dənə su hovuzları düzəldirlər. Yəni bu dağdan axan bulaq suları toplaşıb bax bu çayı yaradır. Çayı bilmirəm adı nədir, yəqin ki öyrənib deyərəm. Yəni bu insanlar hətta bura gələndə bu Sapadərə kanyonuna qalxdıqdan istənilən hər bir turist, yəni bu çimərlik paltarına girib o hovuzlarda çimə bilərlər. Su həddindən artıq soyuqdur. Bax, bu gözəlliyə baxın. Bunu görmək özü bir xoşbəxtlikdir. Bu gözəlliyi görməyə dəyər. Əgər Alanyadasınızsa, heç də uzaq deyil. Təxminən 40 kilometr Alanyadan aralıda bir yerdir. İstənilən oteldə siz bax, bura gəlmək üçün tur sipariş eləyəsiniz və gəlib görə bilərsiniz. Sapadərə kanyonu Antalyanın Alanya bölgəsində Sapadərə kəndində yerləşir. O, kars tərkibli kanyondur. Kəndin adı verilən Sapadərə kanyonunun uzunluğu 360 metr, yüksəkliyi 400 metrdir. Kanyon Alanyadan 44 kilometr, Antalyadan isə 179 kilometr uzaqlıqdadır. Mən gəlib bax, bu kanyonun başlanğıcına çatanda bax, bu tablolar mənim fikrimi özünə cəlb elədi. Və bu tablolarda nələr yazılıb, onun haqqında sizə qısa məlumat vermək istəyirəm. Deməli, Sapadərə kanyonu 2008-ci ildə Alanya bələdiyyəsi tərəfindən insanların ixtiyarına buraxılıbdır. Və bunlar burada nə eləyiblər? Burada insanları bax, bu kanyonun arasında gəzmək üçün bax, belə gözəl körpü düzəldiblər və haradasa 5-4-dür deyəsən, gedəndə görəcək, hovuzlar düzəldiblər insanlar üçün ki, yəni istidə, yayın bu istisində gələndə insanlar orada sərinləsin. Ondan əlavə, əgər bax, bu kanyona siz daxil olduqsa, burada bəzi qadağalar var. Hətta mən bayaq qeyd eləmişdim, burada bəzi hovuzlarda da qadağalar var. Çünki əgər insanlar kimsə üzə bilmirsə, məsləhət olur ki, bu hovuza girməsinlər. Orada mən oxudum, hovuzun bəzilərinin 1-2 metr yaxın dərinliyi var. Başqa nə qadağalar var burada? Deməli, əldə içki, yemək getmək olmaz. Sonra uşaqlarla gəzəndə uşaqların əlindən tutmaq lazımdır.
İskili halda suya girmək olmaz. Bax görürsüz, bitkiləri qorumaq lazımdır, yəni sındırmaq olmaz. Siqaret çəkmək olmaz, zibil atmaq olmaz. Yəni bunlar hamısı kanyona belə deyək, daxil olanda bütün insanların, yəni turistlərin nəzərinə çatdırılır ki, bunları unutmasınlar. Mən indi ilk addımlarımı bax bu kanyona atıram və gedirəm irəli. Bizə aşağıda dedilər təxminən 750 metrə yaxın məsafədir kanyonun başlanğıcından qurtaracağına qədər. Yaxından çıxmışdı qeyd eləyim ki, bundan əvvəlki söhbətimizdə mən sizə dedim ki, biz bu yolu, yəni bura, Alanyanın bax bu Safadərə kanyonuna qədər, Safadərə kanyonuna qədər olan yolu maşınla gəlmişdir. Bu təxminən 300-3400 kilometrdir. Və bu maşını bizə əlbəttə ki, Mac Auto təqdim elədi. Biz onlara sərin təşəkkürümüzü bildiririk. Buradan mən Əhməd qardaşıma, Murad qardaşıma öz təşəkkürümü bildirirəm. Yəni onlar maşını hazırladılar bizə. Bildilər ki, biz təxminən 7000-8000 kilometr yol gedəcəyik. Onun üçün də bax, bizə bax bu avtomobili onlar təqdim elədi. Və öz avtomobilimizlə niyə gəlmədik? Bunu da nəzərinizə çatdırın. Çünki bizim avtomobil biraz yolsuzluq avtomobili olduğu üçün uzaq yola bir balaca əziyyət verir. Amma bu indi gəldiyimiz bax bu avtomobil, Kia avtomobili bizi çox rahat şəkildə Alanyaya çatdırdı. Biz çöldəyik, bizi izləməyə davam edin. Gözəlliyindən yan ötə bilmədiyimiz bu kanyon, əhəng daşı bloklarının kimyəvi ayrılması nəticəsində ortaya çıxır. Kanyonun içindən keçmək üçün yan divarlara dəmirlərlə 350 metr uzunluğunda taxta körpü inşa edilib. Alt hissədən axan suyun üzərindən keçdikdən sonra kanyonun sonunda şəlalə yer alır. Şəlalənin töküldüyü yerdə suları olduqca soyuq olan böyük təbii hovuz yaranır. Yay mövsümündə bu hovuzun soyuq suyunda insanlar sərinləyir. Gözəl yerlərdir. Baxdıqca baxılan, gəzdikcə gəzmək istənilən bu məkan tarixiliyi ilə də diqqəti çəkir. Çöl adamının biganə qalmadığı bu füsünkarlıq ona qarşısında uzanan bütün çətin və maniyəli yolları aşılmaz edib. Hətta bu gözəlliyə o qədər heyran olub ki, geyimli-keçimli suya tullanmaqdan da çəkinmir. Bəli, çöl adamının su sevgisi başqa və daha böyük mövzudur.
dəhşət sürüdür. Baxıca belə də, o dağların bulaqların suyu hamısı yığışır, gəlir bax bu çaya. 42 dərəcəsi olmasına baxmayaraq, hər kətəndə soğusun. Amma indi mən sudan çıxanda siz mənim görünüşümə bax. Elə bil ki, 42 dərəcədən adamı götürüb, belə soyduzunun o ən soyuq yerinə salırlar. Alanya bölgəsini az qala qarış-qarış gəzən, hər gözəllikdən xəbərdar olmaq istəyən çöl adamının bu dəfə yolu Türk ailəsinə olacaq. Qadara kanyonundan qayıdandan sonra yəni yol üstü istədik ki, burada bir Türk ailəsinin belə deyə, həyatına girək və görək orada bir yemək hazıra bilirikmi onlarla, ya yox. Bax, bu kanyondan təxminən bir kilometr yarım aralıda Safadərə kəndi var. Bura, bu kəndin adı da elə o kanyonun adı ilə bağlıdır, Safadərə kəndi. İndi bunlar köy deyirlər, amma bizdə kənd deyirlər də. İndi biz qalxırıq, bax, orada yuxarıda bir ev var. Qalxırıq o evə. Görək, o evdə bizə yardımcı olurlar ya, yox. Türkiyəyə gələndən başlamışam Türk dilində danışmağa. Çünki bizim bəzi sözlər var ki, bunlar başa düşmürlər. Bax, əsr kənd həyatı. Görürsünüz, burada ot qurudurlar. Yadıma düşür, uşaqlıqda da biz otu dəryazla salırdıq. Bunlar bizim kənd evlərinin oxşadı. Mərhəbə abi. Gəlmək olar. Abi, biz bu kanyondan qayıdırıq. Evet. İstəyirik bir... Sizə yardımcı olasınız, bir türk yeməyi yapaq. Tabii, tabii. Hoş geldiniz, Safadərə gətirdiniz, Safadərə köyünə. Buyurun, buyurun. Bu yerin adı Safadərə köyü, hə? Safadərə köyü. İşte eski şeylerden kalma tarihi gibi bir ev. Çok eski bir evdi, hə? Eski. Bizde deyirlər köhnə bir evdi. 50 yıllık bir ev. 50 yıllık. 50 yıllık bir ev. Buyurun. Geçək içəri. Çək. Biz istəyirdik bir yemək. Ay, deyəsənlə yemək pişirirsiniz, yemək yapırsınız, hə? Günaydın, mərhaba. Mərhaba. Abdulla. Hoş geldin. Deməli, biz əsl elə şey vaxtına gəlmişik, yemək vaxtına. Deyəsən, elə burada yemək hazırlayırlar. Laf qədim zamanlardan da, əski vaxtlardan burada hazırlayırsınız siz yeməyi. Burada yapırlar da yeməyi, hə? Burada ateş, çıra var. Hə. Bir çıra ver, ben yemək yapacağım, çıra. İndi burada nə pişirmək istəyirik? Bu nə belə? Bamya. Bamya. Bamya, bu nə meyvədir, tərəvəzdir. Ağaçda bitir yoxsa? Ağaçda şöyle ağacı olur. Ağaçdan koparırlar, böyle pişirirler. Bir tane bıçak ver, ben temizleyeyim. Bacılar pişirsinler. Dilimizin, dinimizin eyni olduğu Türkiyəli qardaşlarımızla sözsüz ki, oxşar süfrə mədəniyyətimiz də var. Amma hər birimizin mətbəxinə aid özəlliklərimiz də az deyil. Hər xalq kimi türklər də yeməklərinin özünə məxsusluğu ilə seçilir və sevilir. Bizdə başqa cürə də hazırlayırlar. Yəni, nə tər, şey, şimdi bunun, bax, bunun da qabığı soyulmur. Bax, belə götürüb doğruyuruq, belə-belə. Biraz qalın. Sonra ora, bax, badımcan, bax, bununla, biber də. Bir də soğan. Bir də soğan. İstəsən, kartof da vurmaq olur da ora. Yəni, olur belə qat-qat düzürsən, böyük qabda.
Sonra adına bizdə əcəb sandali deyirlər. Sonra nə deyirlər onun adına? Sizdə bax belə qarışıq yemək olanda, bunun hamısını bir yerdə pişirəndə. Türlü. Deməli burada bu kənddə təxminən nə qədər ev var? Bu köydə nə qədər ev var? Bura mərkəz, Safadərə mərkəz, mahalləsi var, 5 tane mahalləsi var. Amma Alanya bələdiyyəsi kimi var? Alanya bələdiyyəsi var. Biber, yani normal biber yani. Bundan hazır. Ben niye kırmızı rengi niye kırmızı olur? Bu kızarır. Ağaçta kızarır. Ha, ağaçta kızarır sonra ondan hazırlarsın. Ağaçta şurada kızarır. Sonra bunu kızarınca bunu dileriz. Bıçakla ortada keseriz. Bak. Keserince kuruturuz. Kuruttuğumuzda fabrikaya veririz. Ha. Böyle dileriz. Bu şekilde dilerler. Böyle kuruturuz. Sonra maşınla keser. Bir kesilir şeyle. Özü de düz bitmir. Bu. Bunun acısı var, tatlısı var. Yo, en yaxşı. Bu acıdır yoksa tatlıdır? Kızartmak. Ha, kızartmak lazım. Atın mı? Orada pişsin. Ele bile ocağın içine atıyorum. At ocağın içine, at onu. Buradan mı? Ha, at onu. Yine kızartın. Kızartın. Çekilirler. Ha, kömürün içine atın. Ha, kömürün içinden yapmadan. Bura mı? Ha. Birinci qazana soğanı balaca-balaca doğru tökürlər. Biraz keçəndən sonra pomidorun qabıqlarını təmizləyib, doğrayıb. Bizdə pomidor yumurta pişiririk onun kimi. Onu əlavə edirsən. Ondan sonra bu biber əlavə elədinizmi ora? Yox, hələ etməmişsiniz. Bundan bu atmışsınız ora? Ha. Biber əlavə olunub və biraz bir yemək qaşığı da tomat pastası əlavə olunur. Bax, bir dəfə oturub sacda belə pişirəndə kaç dənə bundan pişirirsiniz də? Neçə dənə? Bir dəfə istəsən pişirirlər. 100, 200 hələ. Bunayı bir dəfə ala pişir. Bir dəfə yaramır. Öləyə qədər pişir. Bir ailə üçün o nə qədər vaxta bəs edər? 15 gün, bir ay gedər. Gedər, hə. Amma bizdə, Azərbaycanda biz əkmək deyirsiniz də, çörək deyirik. Çox yeyilir. Biz çox yeyirik, çörəyi çox yeyirik. Bax, böyle çox tatlı Ev yiyələri gələn qonaqda məmnun görünürlər. Canfəşanlıqla yemək hazırlamaları, çöl adamı ilə şirin söhbətləri diqqətdən yayınmır. Yemək hazırdır. Qaşığı qoyun, sonra götürərik. Əsas odur ki, bax, gözəl peşdən yeməyimizi götürürük. İndi doğrusunu deyim ki, hələ iyiləməmiş, amma gedib orada iyiləmək istəyəcəm, görüm bir... Çox dadlı iyi var. Əsas məsələ, bax, bu yeməkdir. Yeməyə bir dadına baxım. Dadına deyəndə hələ iyin. İyi adam məst eləyir. Bax, yeməyi özüm çəkirəm. Düzü, mən pişirmədim, amma kömək elədim yeməyin pişirməyinə.
Pilav ne, bu nedir? Pilav. Ha, bu pilav biz gelene kimi hazırlamışlar. Afiyet olsun, afiyet olsun. Sağ ol baba. Bak, ben bile götürürüm. Bak, bile. Yok, olmaz. Esne sen. Bak, çekin. Ha, kaşık şimdi düzeldir. Kaşık, işte kaşık mı? Ha, filan. Bunu kaşık, bununla götüreceğim ha. Bunu bununla götüreceğim. Aha. Ben görürüm. Ha, filan, sonra. Ağzımızı açıp yiyiniz. Hakikaten de bu yemek çok hoşuma geldi. Onun için de ben, bak bu aileye, bak bu Sapıdərə köyünü öz, yəni biz kənd deyirik, burada köy, köyünə öz təşəkkürümü, bütün insanların öz təşəkkürümü bildirəm. Həqiqətən də çox dadlı yeməkdir. Və mən sizə söz verəm ki, bax bu yeməyi Azərbaycanda bir dəfə də özüm tək başına pişirib, sizlərə təqdim edəcək. Çox dadlı yeməkdir. Hörmətli Köl Adamı izləyiciləri, bizim Türkiyə səfərlərimizdən, yəni burada bir neçə səfərimiz oldu başqa-başqa bölgələrə. Bax, kanyon, Sapıdərə kanyonuna olan səyahətimiz, bax burada, bu türk qardaşın ailəsində sona çatdı və biz burada bir gözəl bir yemək hazırladıq. Yeməyin adı nə idi? Patlıcan türlü. Türlü patlıcan pişirdik, hazırladıq, sonra da yedik və indi biz ev yiyələrindən bir sağollaşıb yolumuza davam eləmək istəyirik. Nə deyirsən aynənə? Gələk. Helal olsun. Helal olsun. Helal olsun. Çox sağ olun, təşəkkür edirik. Afiyet olsun. Gəldi sizə, əziyyət verdik. Yox, estağfurullah, bizi məmnun etdiniz. Yox, çox məmnun qaldıq. Oldu. Bizi bağışlasaydınız, biz yolumuza davam eləyərdik. İnşallah, ben sizi uğurlarım. Nənə, səni bir öpsəm olar. İsti və səmimi qarşılanan Çöl Adamı elə eyni əhvalla da türk ailəsindən ayrılır. O, bu illərlə təəssüratlarını sözsüz ki, uzun illər maralı xatiri olaraq vərəqləyəcək. İndi isə yolunu Alanyanın başqa görməli məkanına aparır. Deməli, mən heç vaxt fikirləşməzdim ki, yəni Türkiyəni bir o qədər gəzməmişdim, fikirləşməzdim ki, mən bax, Türkiyədə bir belə banan ola bilər. Yəqin ki, bu Afrikadan süjetlər olanda, başqa Discovery kanalında ya hansısa bir kanalda, siz görmüşsünüz ki, o zəndilər bellərinə belə böyük bananlar alıb aparırlar. Və mənim üçün çox maraqlıydı ki, bu nə tər böyüyür. Bax, birinci buna baxanda ilk belə fikir yaranır ki, bu güldür, ya nədirsə, xeyr. Amma mən diqqətlə baxdım, bax bu yarpaq, bax bu formada olur. Yəni, bax belə olur. Bax, görürsünüz. Hər bir yarpaq açıldıqca, həmin yarpağın altından, indi mən sayıb sizə sayını deyərəm, nə qədər banan olur. 18 dənə hər yarpağın altından, bax, banan bitir. Bax, fikir verin. İndi, hələ bu tam açılmayıbdır. Yəni ki, bu hələ bax bu yarpaqlar da bax bu formada açılacaq. Bax bu formada. İndi biraz çalışaram göstərim. Bax bu formada. Bu yarpaqlar belə açıldıqca bu yarpağın altından balaca-balaca bananlar çıxır. Burada biz xahiş elədik bu burada ağadır. Yəni bu banan bağlarının ağasından xahiş elədik. İcazə verin girək. Burada bir balada çəkiliş eləyək. Bax, bu hələ tam yetişməmiş. Yəni, bir, belə deyək də, hələ bu çiçək, bu yarpaqlar tam açılmayıbdır ki, bu bananı yığmaq mümkün olsun. Bunu əsasən yığanda kökündən, yarpağın kökündən axıra kimi. Bunlar, bax, bu balaca bananlar da çatdırıb özlərin bu səviyyə, yəni bundan da biraz böyük olanda bunu yığıb aparırlar, verirlər satışa. Bax, indi orada biraz böyükləri var. Mən istəyirəm, sizə oranı da göstərim. Bax, bura banan bağıdır. Baxın, bunun gövdəsi çox böyükdür. Çox böyük olduğuna baxmayaraq, bunlar, bilirsiniz, ağac formasında bunun gövdəsi olmur. Bunun gövdəsinin əsasını, bax, bu yarpaqlar təşkil edir. Bax, diqqət edirsək, burada da görərik ki, elə bil ki, bax, karbon kağızdır, baxın.
qat-qat. Onun üçün də banan, bu banan ağaclarının üstündə çox olanda götürüb onun altına bax belə dirəklər vururlar. Bax bu formada. Bax bu dirəyi vururlar ki, banan olan hissə yəni aşmasın. Bax. Yəqin şimdi Elnur yaxından göstərəcək, sizin üçün maraqlı olsun. Baxın. Bax burdan banan bir çiçək başlayır açmağa. Gəldikcə yarpaqlar açılır. Hər yarpağın altından bax. Hər yarpağın altından bananlar bitir. Baxın. Görürsünüz? Bax burası gülə oxşayır. İndi bundan sonra mən yolu keçəndə indi qabaqda bax o cücələr mağarası deyilən yer var. Bizim yolumuz bu dəqiqə oradır. O cücələr mağarasında çoxlu sayda cücə o mağaraya gedən yolun üstündə çoxlu sayda avokado meşələri var. Yəni meşə deyil, o da həyətdə. Biz öyrənmişik ki, həyətimizdə zeytin olsun, alma olsun, alça olsun, albalı olsun ya başqa bir şeylər. Bunlar amma Alanya əhalisi əsasən ən çox üstünlük verirlər avokadoya. Portağal, narıngi, bir də ki, banana. Türkiyədə dənizə görə 3 əsas iqlim tipi var. Qara dəniz iqlimi, Aralıq dəniz iqlimi və kontinental iqlim. Bu iqlim tipləri bölgələr daxilində dəyişikliyə malikdir. Bu iqlim müxtəlifliyi Türkiyədə bir çox fərqli məhsulun yetişməsinə imkan verir. Biz Alanyanı gəzdikcə burada həddindən artıq görmədiyimiz bitkilərlə qarşılaşırıq. Bunlardan biri də mən öyrəndim. Deyirlər cənnət narıdır. Bax, buna cənnət narı deyirlər bu yerli əhali. Yəni bu qıraqdan baxanda belə bir təsəvvür yaranır ki, bu cənnət narının yarpaqları qarpız tağının yarpaqlarına oxşuyur. Amma bunları dərmək üçün bunlar tam bu formada dəyməlidir. Yəni yetişməlidir. Bax burada bir dənəsi yetişib. İndi mən bax bu cənnət narından birini sındırdım. Və bunun içində bax nara bənzər bir şey olur. Onu yemək lazımdır. Bax. Bax, bax. Yəni bunu bildiyimə görə qaşıqla yeyirlər. Bax indi bu əlimdəki tumları da aparıb Azərbaycanda yetişdirəcəm. Görün bu bizim Azərbaycan təbiətinə uyğun gəlir ya gəlmir. Mən Azərbaycanda qarşılaşmamışam, ola bilər hardasa bitir. Çöl adamı yenə yol istədi. Türkiyənin ən gözəl məkanlarından izləyicilərinə ən maraqlı anları yaşatmağa çalışır. Bu dəfə onun yolu məşhur və tarixi cücələr mağarasınadır. Bu dəfəki səfərimiz cücələr mağarasıdır. Və ilk öncə elə bura girən kimi mənim mağaranın bax bu divarları özünə cəlb eləyir. Bax bu divarlara baxanda insanda belə bir fikir yaranır ki, bax bu mağaranın divarları daşdan yox, hansısa ərimiş və sonra belə deyək də bərkimiş dəmir divarlardan ibarətdir. İndi mən gedirəm mağaranın içində, görürüm mağaranın içində nə var. Buradan baxıram, çox gözəl görüşür. Amma istərdim ki, siz də mənimlə bir yerdə bax bu cücələr mağarasına az da olsa bir səyahət eləyəsiniz. Biz Türkiyədəyik, cücələr mağarasında. Türkiyənin təxminən 40%-i mağara əmələ gəlməsi üçün vacib olan qayalarla zəngindir. Ölkədə təxminən 20 min mağaranın olduğu deyilir. Ölkənin ən gözəl təltil bölgəsi olan Alanya mağaralarla zəngindir. Bu ərazidə təxminən 500 mağara olduğu deyilir. Ən məşhur mağaralardan biri də Cücələr mağarasıdır. Bu mağara qayalıqların üstündə axan yağış və qar sularının kirəc daşını əritməsi ilə əmələ gəlir. Mağaradan pilakən aşağı yendikcə bax sağ, sol və tavana baxdıqsan insan təbiətin yaratdığı gözəl bir sənət əsərini görür. Həqiqətən də istəsən də hansısa bir
belə deyək də, süngü vasitəsilə bax bunu yaratmaq qeyri-mümkündür. Amma bu gözəlliyin yəni yaranması üçün yəqin ki, bax bu qayalığın, yəni mağaranın iç hissəsində olan bu daş, belə deyək də, daş hissələrin tərkibində hansısa kristallar mövcuddur. Və biz Alanya bölgəsindəyik. Alanya bölgəsində bizim soruşduq, öyrəndik ki, Alanyada ən böyük mağara Dim mağarasıdır. Və Dim mağarasının içərisində girişindən sonra 320 metr bir tərəfə, 120 metr isə başqa bir tərəfə yol var. Yəni mağaranın içində və həddindən artıq belə deyək, orada bax belə gözəl fiqurlar var və fiqurlar təbiət tərəfindən, yəni hansısa bir vulkan nəticəsində ya hansısa bir zəlzələ nəticəsində, nə isə bax biz onu dəqiq deyə bilmərik, çünki bu mağaraların yaşı heç kimə məlum deyil. İndi siz özünüz də diqqət yetirib və diqqətlə baxanda görəsiniz ki, həqiqətən də buradakı hər divarın hər bir daşı özünə məxsus bir sənət əsəridir və bu sənət əsəri də təbiət tərəfindən yaranıb, yəni bu insanların yaradacağı bir əsər deyil. Biz çöldəyik, Cücələr mağarasında. Cücələr mağarası 2012-ci ilin ortalarında Sapadərəli təşəbbüskarlar tərəfindən turizm üçün hazır vəziyyətə gətirilib. Mağara Sapadərə kəndinə gedən yolun üstündə yerləşir və Alanyaya 37 kilometr uzaqlıqdadır. Ətraf kənd sakinlərinin çoxdan tanıdığı bu mağaranın maraqlı hekayəsi var. Deyilənlərə görə 1900-cü illərdə ailəsi tərəfindən şiddətə məruz qalan bir cücə, yəni balacaboy adam, Liliput, evdən qaçaraq bu mağarada gizlənib. Onu qoyun otaran bir çoban təsadüfən görərək ailəsinə xəbər verib. Ailəsi onu mağaradan alıb evə gətirib. Elə o vaxtdan bu mağaranın adı Cücə, Liliput qalıb. Mağara bəzi turistlər tərəfindən Göy Qurşağı mağarası olaraq da tanınır. Çünki burada Göy Qurşağının rənglərini aydın görmək mümkündür. İçəridəki qayalıqlar Göy Qurşağı rəngində olan minerallarla zəngindir. Mağaranın astma və buna bənzər xəstəliklər üçün faydalı olduğu da deyilir. Burada havanın temperaturu təxminən 20 dərəcə olur və il boyu heç dəyişmir. Mağaranın içini gəzdiksən, belə deyək də, həqiqətən də bu mağaranın gözəlliyi istər-istəməz insanda belə bir fikir yaradır ki, bu mağarada görülən işlər, yəni burada çalışan insanların belə deyək də, vətənpərvər olmasının bariz bir nümunəsidir. Yəni burada həddindən artıq təmizlikdir. Yəni insanların bir hissədən başqa hissəsinə mağaranı keçmək üçün gözəl bir belə plakənlər düzəlibdir. Yəni bundan əlavə, məni ən çox özünə cəlb eləyən bu mağarada olan havanın temperaturudur. Yəni, hal-hazırda çöldə 40-41 dərəcə isti var. Amma bu mağaraya girsən, burada havanın temperaturu haradasa 18-19 dərəcə arasındadır. Sponsor Final Çayları təqdim edir. Bugünkü səyahətdən sonra həqiqətən də çox yoruldum və belə qərara gəldim ki, bu günləri Final Melody çaylarından gözəl bir çay dəmləyək. Həqiqətən də adından məlum olduğu kimi, bunun üstündə gözəl, deyəsən, bülbül şəkildir. Bu çayı, bax bu, belə deyək də, bu çayın qabına baxanda belə bir təsəvvür yaranır ki, bu çayı içən insanlar hamısı istəyir ki, bu çayı içəndən sonra gözəl bir zümzümə eləsin, bax bu dağların qoynunda.
biz də çalışarıq bunu edək. Və bu çayların əsas xüsusiyyəti nədən ibarətdir? Bu çaylar əsasən, belə deyək də, rəngi dəmləyəndə rəngi al-qırmızı, dadı damaq qamaşdırıcı olur və onu da deyim ki, bu çaylar 100% Seylon çaylarından hazırlanır. Yəni, bir kölçü olaraq bu çayı sizə məsləhət görürəm. Çünki həqiqətən də görün, nə gözəl belə qabda qablaşdırılıbdır. Və bu çayı içdikcə, var da belə asıllıq yaratmır, amma dadı o qədər gözəl olur ki, elə içdikcən, içmək istəyirsən. Həqiqətən də çox gözəl dada malikdir. İndi bugünkü səyahətimizdən sonra, bax bu, final Melody çaylarını dəmləyirik. Final. Hər zövqə uyğun çay. Beləliklə, Çöl Adamının Türkiyənin Alanya bölgəsinə səfəri bununla da yekunlaşır. Gələcək verilişlərimizdə də siz onu yenə də maraqlı məkanlarda görə biləcəksiniz. Yorğun günün ardınca isə çölçüləri həmişə olduğu kimi uzun bir yol gözləyir. Uzun yolun uzun da hekayəsi olar deyirlər. Çölçülərin yeni hekayəsini növbəti verilişimizdə gözləyin.